Vaxtınız xeyir olsun. Bəli, bax belə bizim qəşəng rəsm işlərimiz də var. Əl işlərimiz də var. Keçək o bir otaqda. Göstərək ki, baxın, bəli, belə bir işləri də biz görürük. Hətta bunu bu hissələri sayədir, sayə lepkadır. Bu hissələrinə də gizli işıq girəcək. Hə, burada gizli işıqlar da var. Bunu da Seymur qardaşın əl işidir. Buyur qardaşım, bu ay işığının Bunu da biz işləmişik. Modelidir. Allah köməyiniz olsun, çox sağ olun. Aydır. Yəni burada bizə imенно ay zakaz olunmuşdu. Ona görə ay işləmişik. Gizli işıq qoyulacaq, çox möhtəşəm alınır. Hələ iş tam tamamlanmayıb. İnşallah rənglər də tamamlanandan sonra yenə sizin üçün, sizin qarşınıza bu işimizi çıxararıq. Teymur, çox sağ olun. Axır zamanlar belə aydan nə qədər zakaz edirlər sənə? Maşallah olsun, bugünkü gündə çox dəbdədir. Tək bu ay deyil. Çox gözəl, yəni bugünkü gündə dizaynerlərimiz maşallah olsun yeni işlər bizə təqdim edir. Hətta lələk də var. Onlardan da istəsə müştərilərimiz bizə yaxınlaşa bilər. Ünvanımız da Şərifzadə 71 Yasamaldır.